Salam, ey başı dəyən əhli, ayağı çarıqlı, qolları qandallı Azərbaycan xalqı. Əfsuslar olsun ki, sizi başqa cür təsvir edə bilmirəm. Allah sizi bu məmurların əzabından, iştahlarından qorusun. Yaşadığınız da bir yaşayış deyil, bilirəm. Bu ölkədə yaşamaq, yaşlanaraq, islanaraq mümkün olur. Arzu Sayadoğlu'nun təqdimatında içmal verişini izləyirsiniz. Şükür, çiğnimdə başıma, başımda papağa, Ramiz Rövşən demişkən. Əlqərəz, mən arada bu qədər düşük kişilərin yaşadığı zamanədə o qədər yüksək görəvlər nəyə xidmət edir deyə sual edirəm. Kişiliyi alçaq olanlara demədən keçə bilmirəm. Yaxın əyləşin, gəlin sizə 10 milyonluq xalqın dərdindən, fəryadlarından və sosial problemlərindən danışım. Virus mu, fürsətçilər mi daha sürətli yayılır, bilə bilmədik. Pandemiya olur, dükanlarda ərzaq qiymətləri bir neçə qatına yüksəlir. Novruz bayramı gəldikdə bölgələrə avtobus qiymətləri bahalaşır, bazarda meyvə tərəvəzin qiyməti kəllə çarxı qaldırılır. Boş soyuduculara məyusluqla baxan ailələrə çarə olmaqdansa, sabah daha nəyi bahalaşdıra bilərik, deyə iqtidardakı qazı qırıqları beyin sındırırlar. Az qala millətdən oksigen pulu belə alacaqlar. Xalqı yanlışları ilə havalandıran hakimiyyətimiz Allahın havasını belə bu millətə çox görəcək bu gedişlə. Almadıqları vergi növü qalmamış kimidir sanki. Daha canımızı mı alacaqlar deyə əndişələnməmək olmur. Vətəndaş imdad diləyib çatın, yetişin deyə bağırır idarəçilər haldadır. Villalarından enib xalqa həmdərd olurlarmı? Yox. Bu siyasətin sorumlusu özləri olduğu halda. O zaman bu iqtidar kimə və nəyə lazımdır? Sual edirəm. Kainatda yaşamın olmadığı tək yer haradır deyə soruşsalar, düşünmədən Azərbaycandır deyiləcək bir hala gətirdilər ölkəni. Ölkədə bir administrasiya rejimi yaradılıb, antixalq və jandarma üsulunda. Nəticədə qeyri-milli bir siyasi anlayışla qarşı-qarşıyayıq. Bu ölkənin iflasa gəlməsinin səbəbkarı 27 ildir hakimiyyətdə çürüyüb qalanlarda idarə edə bilməyənlərdədir. Enin kreslolarınızdan. Bu xalqı sevən neçə oğullar, millətə xidmət etməyi özünə şərəf və müqəddəsat sanan nə çox adamlarımız var. Əziz xalqımız, iqtidarın bu ölkəyə verə biləcəyi, söyləyəcəyi sözünün qalmadığı açıqca ortadadır. Etmədiyi nadanlıq, xəyanət və xainlik qalmadı. Millətin adını və milli lider Əbülfəz Elçibəy tərəfindən qurulan dövlətin keçmişini dananlar, tarixini saxtalaşdırıb yalan yazanlar gələcək qura bilməzlər. Cəfasını çəkənlər başqa, səfasını sürənlər başqa, özümüzü aldatmayaq. Rüşvət alanlar rüşvətxorluğu soruşdura bilməzlər bu ölkədə. Hə, dirilər. Hər gün onlarla bədənin öldürüldüyü bu ölkədə dirilərdən danışmaq nə qədər doğrudur, bilmirəm. Ancaq yar gəlir deyə artıq küçələrə su səpə bilməyəcəyik. Verilişimizdə bahalaşmadan danışmışkən, su həyat mənbəyidir, deyir atalarımız. Ötən həftə xəbər verdi ki, Azərbaycanda suyun qiyməti 100% bahalaşdırıldı. Görünür Qorxmaz Hüseynov suyu bahalaşdırmaqla Azərbaycan insanlarının həyatına son qoymaq istəyir. Əlbəttə ki, xalqa verilən suyun bahalaşdırılmasının yezidliklə bir fərqi yoxdur. Sanıram ki, bu qədər yüksək bahalaşmadan sonra su qədər ömrün olsun ifadəsi də dəyərini itirəcək. Bu ölkədə adam olmaq dəyərsizləşdirildiyi kimi. Bənzəmərik dünyada hər millətə, biz dözərik ölkədə hər zillətə. Nuru boğub yol açarıq zülmətə, mindiyimiz kör yabıdan düşmərik. Yadlara qul, doğmalara düşmənik. Allah sənə rəhmət etsin, Mirzə Ələkbər Sabil. Qatillərinə aşiq olmuş bir millət halına gəlmişik. Zurna balabanla hər yanlışa, hər harama əl çalanlar bu ölkənin üzqarasıdır. Nə deyirdi Hüseyin Cavid Əfəndi? Yurdu sarmış, qabalıq, yaltaqlıq, yüksəliş varsa səbəb alçaqlıq. Əminəm ki, ölkənin bu qaranlıq illərində mənə toxunmayan ilan min yaşasın deyərək seyirci qalanlar nə qədər doğru qərar verdiklərini sorğulamalı olacaq. Vicdanlarına hesab vermək zorunda qalacaqlar. Onlar susduqca məmurlar xalqın xidmətçisi deyil, qurdu olmağa davam edəcək. Susmaq demişkən, vicdanların susturulduğu bu ölkədə yaşamaq bir ayrı dərd, ölmək bir ayrı dərd. Bu ölkədə problem papaqsızlıqda deyil, üzərinə papaqları qoyacağımız başların olmamasındadır. Yaşayırıq, zaman keçir və 30 il bundan öncə qurulan bu ölkənin bugün inkişafından danışmaqdansa, iflas həddinə gətirilmiş tənəzzüldən danışırıq. Hakimiyyətə səslənirəm, ya bacarıqsızsız, ya da pis niyyət.
Günümüzdə xalqımız şəfqət və səfa dolu sabahlara yürüməkdənsə bir parça çörəyə məhkum qalmış haldadır. Ölkədə acgöz mədələr və vicdanlı beyinlər arasında ciddi savaş gedir. Dəyərli izləyicilər, Kanal 13-ü izləyirsiniz. Azərbaycanın demokratiya və ədalət mücadiləsində ölkəmizin daha da parlaqlaşması üçün böyük çabalar gərəkdir. Dəstəyinizi əsirgəməyin, lütfən. Sayca 1 milyona çataraq daha güclü bir ailə olaq. Dəyərli xalqımız, biz birlikdə olduqda daha güclü oluruq, dediyim odur. Səsimizi batırmaq istəyənlərə verilişimizi bəyənib kanala abunə olmaqla həmin yırtıcılara, canillərə etirazınızı ifadə etmiş olarsınız. Yırtıcı sözünü boşuna demirik. Acgöz və gəmirici bir siyasi anlayış tərəfindən idarə edildiyimizin fərqindəyik təbii ki. Bu riyakar anlayışın niyyəti son dərəcə kirlidir. Bu ölkədə başı örtülü gəzməyi qadağan edən, azan səsini susturan, hüquqa siyasi oyuncaq, hakimə isə təlimat robotu kimi baxan bir hakimiyyətdən hüquqi və İslami ədalət gözləmək sadəlövlük olar. Qoskoca ədalət sistemi nazirə başqa, kasıba başqa qərar çıxarırsa, hansı ədalətdən danışa bilərsiniz? Hüququn siyasətin oyuncağı edilməsini rədd etmək lazımdır. Hakimlərin iqtidarın kuklası halına gətirilməsi ədalətin dəfn edildiyi gündür. İctimai vicdan tanıdığımız ən yanılmaz hakimdir. Xalqın pulunu mənimsəyən acgöz korrupsiyonerlərin milyardları oğurlayıb azadlıqda gəzdikləri hər gün ictimai vicdan daha çox zədələnir. Yaralanır. Xalq deyil, kabinet hökuməti çalğılı, mahnılı əyləncələrlə günü günə satarkən vətəndaş hər gün bir az daha çox inildəyir, iməkləyir, problemləri çıxılmaz hala gəlir. Bir ölkə əxlaq, ərdəm, ədalət və elmlə, hesab verərək yönəldilər. Elmlə yönəldilməyən ölkə zülümlə idarə edilər. Zülmün isə sizə, bizə, məmləkətə faydası yoxdur. Bir xalqı ac və çarəsiz buraxmağın adı zülümdür. Bunların cavabdehi sizsiz, ey hakimiyyət. Nə deyirdi Konfutsi? Bir yerdəki kiçik insanların böyük kölgələri varsa, həmin yerlərdə günəş batır deməkdir. Dünyanı sadəcə qarnından ibarət olduğunu düşünəcək qədər bəsit zəkalı bir iqtidar bizi idarə edir. Kibir və təkəbbürü yüksək dağları aşan bir hakimiyyət. Belələrinin millətə verəcəyi heç bir şey yoxdur. Önəmli olan iqtidarda qalmaq deyil, etibarda qalmaqdır. Cənablar, tam əminəm ki, ölkənin elə bir zamanı gələcək ki, qaranlıqlar keçmişdə qaldıqca yap öncəsi və yap sonrası deyə iki dönəmə böləcəyik. Ölkəni abadlaşdırmaq yerinə bərbadlaşdırdı bu siyasi hakimiyyət. Dünyanın ən ağır bank faizləri bizdədir. Ən böyük məmur və büdcə talanları bizdə. Ən böyük iqtidar xəyanətləri bizdədir. Millət pərişan halda hakimiyyətin əyyaş məmurları əyləncə və həzz içində. İki fərqli Azərbaycan, iki fərqli yaşam, iki fərqli təbəqə var ölkədə. Millət cəhənnəm əzabının zarıltılarında, onlarsa səfa və zövq coşqusu içində. Administrasiya gəmiriciləri millətin büdcəsinə birə kimi daraşıb daşıyırlar, dağıdırlar sağa, sola. Ölkəni batıran bu iqtidardır. Siyasəti şəxsi zənginləşmə vasitəsi kimi gördünüz. Millətə gün ağlamaqdansa, əksinə, millətin gününü qaraltdınız. Bugün 10 milyonluq insan bir ovuc məmurun tükənməyən sərvət hissinin qurbanı edilib. Vətəndaşları zülm və zülmət içində yaşatmağa davam edirsiniz. Sizin keyfiniz yerində, ancaq millət pərişan haldadır. Hündür villalarda oturursunuz. Ağzını açanı, dərdini deyəni həbsə atırsınız. Millət dərdini də deməyəcəkmi, anlatmayacaqmı yəni? Dövlət adlandırdığınız Azərbaycan sərvət qovalayan bürokratların əlində oyuncaq oldu. Dəbdəbə həyatından sıyrılın, qopun, ey siyasi hakimiyyət! Administrasiya divarları millətin nalələrini duymayacaq, təbii ki. Cəhənnəm əzab çəkdiyin deyil, əzab çəkdiyini kimsənin duymadığı yerdir. Əziz xalqımız, bu günlərdə mətbuatdan oxuduq ki, Liviyalı diplomat Əşrəf Adəm Zəngilanda dağıdılmış məsciddə namaz qılır. Mayası Moskvadakı Kremlinin caynaqlarından yoğrulan hökumətimiz isə ölkədə nə din qoydu, nə də iman. Dinəni isə tutub zindana atırlar. Bir jurnalist olaraq bilməyinizi istəyirəm ki, bu ölkədə dindar, dinsiz, sağçı, solçu, irəliçi, gerici yoxdur. Bu ölkədə onu sevən şərəflilər və ona düşmən kəsilən şərəfini itirmişlər var. Dəyərli izləyicilərimiz, Kanal 13 nefrində içmal verilişini izləyirsiniz. Kanal 13 olaraq siyasi iqtidarın məmurlarının cinayətlərini sizə
təqdim edirik. Deyirik ki, bağlı qulaqlar açıla, uyuyan gözlər yuxudan oyana. Bizim cizgimiz xalq cizgisidir, xalq firqəsidir firqəmiz. Biz xalqın sözçüyük, biz milyonların səsiyik. Biz buradan özümüz üçün proqramlar etmirik. Xalqımız üçün edirik. Yəni, özümüz üçün deyil, xalqımız üçün çalışırıq. Onu demək istəyirəm. Özümüz üçün çalışsaydıq, jurnalistikanı deyil, daha gəlirli peşələri seçə bilərdik. Əsla ümitsizliyə qapılmayın. Bu ölkəni cənnət kimi etmək hər birimizin görəvidir. Sərvət səltənətli iqtidarın inkişaf sərxoşluğuna qatılan haramxor məddahlara fikir verməyin. Var dövlətin vətənə məhəbbəti əvəz edə bilməyəcəyinin örnəyini yaradan nə çox insanlar var bu ölkədə. Nə xoş sizə, nə xoş bizə. Biz sizin səsiniz, siz bizim sözümüzsüz. Sözümüzə and olsun, səsinizə sahib çıxsanız, sözümüz hər zaman dəyərli olacaq. Sözsüz. Söz siz. Verilişimizi bəyənərək paylaşmağı və videonun altında fikirlərinizi yazmağı unutmayın. Studiyada Arzu Sayadoğlu idi. Xankəndində görüşənədək.